Salam, bugünkü dərsimiz investisiyaların uçotu və audit problemləridir. Bu mövzuda biz investisiyaların iqtisadi mahiyyəti və təsnifatı haqqında danışacağıq. İkinci sualımız əsas vəsait obyektlərinə investisiyaların uçotu və auditi problemlərinə həsr olunacaq. Üçüncü sualımız maliyyə investisiyaların uçotu və auditi problemləri. Dördüncü sual isə qiymətli kağızlara investisiyaların uçotu və auditi problemləridir. Birinci mövzumuz investisiyanın iqtisadi mahiyyəti və təsnifatıdır. Burada danışacağıq investisiya anlayışı haqqında. Ümumiyyətlə investisiya anlayışı ölkəmizdə bazar iqtisadiyyatının bərqərar olması və inkişafı ilə yanaşı işləməyə başlanan bir sıra iqtisadi anlayışlardan biridir. İnvestisiya özündə indiyədək kapital qoyuluşları və uzunmüddətli maliyyə qoyuluşları kimi tanınmış əməliyyatları birləşdirir. Mühasibat çotunu yeni standartlarında bu tipli təsərrüfat əməliyyatlarının mühasibat çotunda əks etdirilməsi üçün hesablar planında aşağıda göstərilən hesablardan istifadə edilməsi nəzərdə tutulur. 103 nömrəli qeyri-maddi aktivlərlə bağlı məsrəflərin kapitallaşdırılması hesabı, 113 nömrəli torpaq tikili avadanlıqlarla bağlı məsrəflərin kapitallaşdırılması hesabı, bununla yanaşı müəssisənin investisiya fəaliyyətinin uçotuna dair aşağıda göstərilən bir sıra digər hesablardan da istifadə edilir. Bunlar 121 nömrəli daşınmaz əmlak investisiyaların dəyəri hesabı, 151 nömrəli aslı müəssisələrə investisiyalar hesabı, 152 nömrəli birgə müəssisələrə investisiyalar hesabı, 181 nömrəli ödənişə qədər saxlanılan uzunmüddətli investisiyalar hesabı və 183 nömrəli digər uzunmüddətli investisiyalar hesabıdır. Qeyd etmək lazımdır ki, 121 nömrəli daşınmaz əmlaka investisiyaların dəyəri hesabında yalnız torpaq sahələri, binalar və tikililərə qoyulan investisiyalar əks olunur. Maşın və avadanlıqlar, bioloji aktivlər, təbii sərvətlər və digər bu kimi aktivlərin yaradılmasına yönəldilmiş investisiyalar isə bu hesabın məzmununa uyğun deyilir. Ona görə də təklif edilir ki, yeni standartlarda verilmiş hesablar planında 121 nömrəli hesabın adı dəyişdirilərək investisiya qoyuluşları adlandırılsın və onun tərkibində aşağıda göstərilən subhesablar verilsin. 121 nömrəli birinci subhesabına torpaq tikili və avadanlığa investisiyalar, ikinci subhesabda bioloji aktivlərə investisiyalar, üçüncü subhesabda təbii sərvətlərə investisiyalar, 121-in dördüncü subhesabında isə maliyyə investisiyaları öz əksini tapsın. Bu halda 151 nömrəli aslı müəssisələrə investisiyalar hesabı, 152 nömrəli birgə müəssisələrə investisiyalar hesabı, 181 nömrəli ödənişlərə qədər saxlanılan uzunmüddətli investisiyalar hesabı və eləcə də 183 nömrəli digər uzunmüddətli investisiyalar hesabı ləğv edilərək onların hər biri 121-4 nömrəli maliyyə investisiyaları subhesabının tərkibində müvafiq ikinci dərəcəli subhesablar kimi də daxil edilə bilər. İkinci sualımız əsas vəsait obyektlərinə investisiyaların uçotu və auditi problemlərinə həsr olunub. İnvestisiyaların mühüm tərkib hissəsi kimi kapital qoyuluşları yeni əsas vəsait obyektlərinin yaradılması ilə bağlı olan investisiyalardır. Ona görə də burada kapital qoyuluşlarının uçotu məsələlərinə daha çox diqqət yetirilməsi məqsədə uyğundur. Kapital qoyuluşu prosesləri sözün tam mənasında yeni əsas vəsait obyektlərinin yaradılması prosesi deməkdir. Bu proseslərdə ayrı-ayrı əsas vəsait obyektlərinin satın alınması, daşınıb gətirilməsi, tikintisi və quraşdırılması, eləcə də onların sınaqdan keçirilməsi və istismara verilməsi üzrə təsərrüfat əməliyyatları daxil olur. Müəssisə və təşkilatlarda kapital qoyuluş prosesləri iki üsulla həyata keçirilir. Podrat üsulu ilə və təsərrüfat üsulu ilə. Bu üsulların hər birinin tətbiq etdiyi şəraitdə kapital qoyuluşu prosesləri, başqa sözlə desək, kapital qoyuluşu işlərinin yerinə yetirilməsinə çəkilən xərc və məsrəflər uçotda fərqli qaydalarda əks etdirilir. Torpaq tikili və avadanlıqlar üzrə kapital qoyuluşu işləri kənar kvadratçı təşkilatlar tərəfindən podrat üsulu ilə həyata keçirildikdə və əsas vəsait obyektləri hazır şəkildə hər hansı bir malsatan müəssisədən alındıqda, onlar smeta və ya müqavilə qiymətləri ilə qəbul təhvil aktı əsasında mədaxil edilir. Bu zaman işlərin və ya obyektin dəyəri 113 nömrəli torpaq tikili və avadanlıqlarla bağlı məsrəflərin kapitallaşdırılması hesabının debitində
və 431 nömrəli malsatan və kvadratçılarla uzunmüddətli kreditor borcları subhesabının kreditinə əlavə dəyər vergisinin məbləği isə 241 nömrəli əvəzləşdirilən əlavə dəyər vergisi subhesabının debitinə və 431 nömrəli malsatan və kvadratçılarla uzunmüddətli kreditor borcları subhesabının kreditinə yazılmaqla müxavirləşmələr aparılır. Kapital qoyuluşu prosesləri başa çatdıqda və əsas vəsait obyektləri istismara verildikdə, onu yuxarıda göstərilən yazılışlar vasitəsilə hesablanan ilk dəyərinin məbləği 111 nömrəli torpaq tikili və avadanlıqların dəyəri subhesabının debitində və 113 nömrəli torpaq tikili və avadanlıqlarla bağlı məsrəflərin kapitallaşdırılması hesabının kreditində yazılır. Bir çox hallarda kapital qoyuluşu işləri müəssisə və ya təşkilatın özü tərəfindən təsərrüfat üsulu ilə həyata keçirilir. Bu zaman torpaq, tikili və avadanlıqlara kapital qoyuluşu işlərinin yerinə yetirilməsinə çəkilən xərc və məsrəflər 113 nömrəli torpaq, tikili və avadanlıqlarla bağlı məsrəflərin kapitallaşdırılması hesabının debitinə və 202 nömrəli istehsalat məsrəfləri, 112 nömrəli torpaq tikili və avadanlıqların amortizasiyası, 201 nömrəli material ehtiyatları, 533 nömrəli əməyin ödənişi üzrə işçi heyətinə olan borclar, 522 nömrəli sosial sığorta və təminat üzrə öhdəliklər və digər hesabların kreditlərinə yazılır. Maliyyə investisiyalarının uçotu və auditi problemləri haqqında danışarkən qeyd edə bilərik ki, maliyyə investisiyalarına qiymətli kağızların əldə edilməsinə müəssisənin çəkdiyi məsrəflər, eyni zamanda birgə, törəmə müəssisələr, səhmdar cəmiyyətlərinə və yoldaşlıq cəmiyyətlərinə torpaq, tikili və avadanlıqların və sair aktivlərin qoyulması, habelə başqa təşkilatlara və müəssisələrə verilmiş borclar, yəni bunlara debitor borcları da daxildir. Mühasibat uçotunda maliyyə qoyuluşları iki istiqamətdə qruplaşdırılır. Uzunmüddətli maliyyə investisiyaları və qısa müddətli maliyyə investisiyaları. Uzunmüddətli maliyyə investisiyalarının çoxu mühasibat hesablarında aşağıdakı kimi həyata keçirilir. 151 saylı aslı müəssisələrə investisiyalar hesabı, 152 saylı birgə müəssisələrə investisiyalar hesabı və 181 saylı ödənişə qədər saxlanılan uzunmüddətli investisiyalar hesabı, həmçinin 182 saylı uzunmüddətli verilmiş borclar hesabı və 183 saylı digər uzunmüddətli investisiyalar hesabı uzunmüddətli maliyyə investisiyalarının uçotu üçün nəzərdə tutulmuşdur. Azərbaycan Respublikasının mühasibat uçotu haqqında qanunun müvafiq maddəsinə əsasən investorlar üçün maliyyə investisiyaları faktiki xərc məbləğində uçota alınır. Qısa müddətli maliyyə investisiyalarının uçotu üçün 231 saylı satış məqsədi ilə saxlanılan qısa müddətli investisiyalar hesabından 232 saylı ödənişə qədər saxlanılan qısa müddətli investisiyalar, 233 saylı qısa müddətli verilmiş borclar hesabından və 234 saylı qısa müddətli investisiyalar hesabından istifadə edilir. 234 saylı digər qısa müddətli investisiyalar hesabı müəssisənin digər müəssisələrinin qiymətli kağızlarına, dövlət və yerli borcların faizli istiqraz vərəqələrinə və sair qısa müddətli 1 ilə qədər olan müddətə deyilir. Bunlar qoyuluşların, yəni investisiyaların, habelə müəssisə tərəfindən digər müəssisələrə verilmiş borcların mövcud olması və hərəkəti haqqında informasiyaları ümumiləşdirmək üçün nəzərdə tutulur. Eyni zamanda faizli istiqraz vərəqələrinə və digər qiymətli kağızlara qoyuluşlar, habelə başqa müəssisələrə verilmiş borclar adı çəkilən hesablarda onların müəyyən edilmiş ödənilmə müddəti 1 ildən çox olmadıqda uçota alınır. Bundan başqa qeyd edə bilərik ki, 234 saylı hesab digər qısa müddətli investisiyalar hesabı, deməli, aktiv hesabdır, debit qalığı olur. Bu da əldə olunan qiymətli kağızların dəyərinin və ya 1 ilə qədər müddətə verilmiş borcların məbləğini özündə əks etdirir. Debet üzrə dövriyyə əldə edilmiş qiymətli kağızları və verilmiş qısa müddətli borcları və hesabat ayında depozitə təhvil verilmiş məbləğləri göstərir. Göstərilən qoyuluşların uçotunun
qoyuluşların növləri üzrə aşağıdakı subhesablarda təşkil olunması, yəni aparılması məqsədə uyğundur. 234 sayılı hesabın birinci subhesabı istiqraz vərəqələri və digər qiymətli kağızlar. 234 nömrəli hesabın ikinci subhesabı depozitlər. 234 nömrəli hesabın üçüncü subhesabında isə verilmiş borcların yazılması məqsədə uyğundur. Və qısa müddətli investisiyaların növlərindən asılı olaraq həmin subhesabları artırmaq da mümkündür. Qiymətli kağızlara investisiyaların uçutu və audit problemləri. Qiymətli kağızlar əmlak hüququnu təsdiq edən pul sənədidir və bu sənədi buraxan şəxsə sənədin sahibinin borc münasibətindədir. Qiymətli kağızlara səhmdar cəmiyyətinin səhmləri, istiqraz vərəqələri, depozit sertifikatları, veksellər və s. aiddir. Onların buraxılması və dövriyyəsi Azərbaycan Respublikasının qanunvericiliyi ilə tənzimlənir. Veksel qanunla müəyyən edilmiş formada yazılı borc öhdəliyini özündə əks etdirən qiymətli kağızdır. Veksel təkcə hesablaşmanın rahat forması deyil, həm də kommersiya kreditinin bir növüdür. Çünki veksel üzrə ödəmə dərhal həyata keçirilmir. Bu həmin veksel üzrə məbləğ müəyyən zaman keçdiyində veksel verənin sərəncamında olduqda ödənilir. Müasir dövrdə sadə və barat vekselinin bir-birindən fərqləndirirlər. Sadə vekseldə iki tərəf iştirak edir. Veksel verənin qarşısında mütləq öhdəlik durur ki, göstərilən məbləği vekseli təqdim edənə və ya vekseldə əks olunan şəxsə müəyyən vaxt keçdikdən sonra hökmən ödəmək lazımdır. Barat vekseli isə trat da deyirlər bəzən buna. Veksel ödəyən verənin ödəyiciyə müəyyən edilmiş müddətdə və müəyyən edilən məbləğdə pulun ödənilməsi barədə şərtsiz əmri hesab olunan yazılı sənədi özündə əks etdirir. Səhm onun sahibinin səhmdar cəmiyyətinin nizamnamə kapitalına vəsaitlərin qoyulmasını təsdiq edir. Onun fəaliyyətindən gəlir əldə olunur. Cəmiyyətin ləğv edilməsi zamanı əmlakın bölüşdürülməsinə və bir qayda olaraq bu cəmiyyətin idarə edilməsində iştirak etmək hüququ verən qiymətli kağızdır. Səhmlərin bir sıra növləri var. Onlar deməli adlı və təqdim olunan adsız, adi və ya imtiyazlı olur. Adlı səhmlər sahibkarın adını əks etdirir. Onların hərəkət haqqında məlumat səhmlərin qeydiyyat kitabında çota alınır. Bu kitabda hər bir adlı səhm onun əldə olunması vaxtı və ayrı-ayrı səhmdarlara olan səhmlərin miqdarı haqqında məlumatları özündə əks etdirir. Təqdim olunan adsız səhmlər üzrə kitabda ancaq onların ümumi miqdarı haqqında məlumat verilir. Adsız buraxılan səhmlərdə sahibkarın adı göstərilmir. Belə bir hal cəmiyyətin səhmdarı ilə müntəzəm əlaqə yaratmağa imkan vermir, çünki cəmiyyət öz payçıları haqqında informasiya malik olmur. Tədavül nöqteyi nəzərindən adsız səhmlər daha sərfəlidir. Adi və ya sadə səhmlər sahibkarlara dividend almasında üstünlük hüququ vermir, lakin onların səhmdar cəmiyyətində səs hüququ saxlanılır. İmtiyazlı səhmlər sahibinə dividend götürməyə daha çox böyük hüquq verir, lakin əgər nizamnamə ilə başqa bir hal nəzərdə tutulmayıbsa, səhmdar cəmiyyətində ona səs hüququ verilmir. İstiqraz vərəqələri əks olunan faiz ödənilməklə onun sahibinin istiqraz nominal dəyərini ödəmək barədə öhdəliyini təsdiq edən qiymətli kağızlardır. Dövlət qısa müddətli istiqraz vərəqələrinin buraxılması haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin 1996-cı il tarixli 123 sayılı qərarı ilə təsdiq olunmuş şərtlərə əsasən dövlət qısa müddətli istiqraz vərəqələrinin emissiyasını bir ilədək müddətə ayrı-ayrı buraxılışlar formasında vaxtaşırı həyata keçirir. Səhmdar cəmiyyət tərəfindən istiqraz vərəqələrinin satışından vəsaitlərin daxil olması faktiki cəlb edilmiş vəsaitlər məbləğindən 504 nömrəli qısa müddətli borclar və 404 nömrəli uzun müddətli borclar hesabında çota alınır.
Əmanət sertifikatları pul vəsaitlərinin deponentləşdirilməsi haqqında kredit müəssisələrinin yazılı şəhadətnaməsidir və vaxt qurtardıqdan sonra depozitin müəyyən məqsədlə saxlamaq üçün bank və ya başqa kredit idarələrinə verilən pul və qiymətli kağız, onlara görə faizlərin məbləğlərini almaq üçün sahibkarın hüququnu təsdiq edən şəhadətnamədir. Əmanət sertifikatları həm Dövlət Bankı tərəfindən, həm də Kommersiya Bankı tərəfindən verilə bilər. Əmanət sertifikatlarının iki növünə ayrılır. Adlı və adsız sertifikat növləri bir-birindən fərqləndirilir. Və adsız sertifikatlar dövrəyə buraxıla bilir, yəni alınıb satıla bilir. Adlı sertifikatlar isə alınıb satıla bilmir. Bugünlük dərsimiz bu qədər. Təşəkkür edirəm.